Vətən müharibəsi şəhidi Məhəmməd Məmmədov Qazaxın Alpod kəndindəndir. Uşaqlıqdan hərbi formanın həvəsi ilə böyüyüb və sonda da məqsədinə nail olub. Azərbaycan ordusunun leytinantı kimi müharibənin ilk günündən döyüşlərdə iştirak edib. Həmin günlərdə, amma fərqli istiqamətdə qardaşı Nurlan da düşmənlə vuruşurdu. Bizim ailəmiz hərbiçi ailəsi olubdur. Məhəmmədlə Nurlanın atası da 1-ci Qarabağ müharibəsi iştirakçısı olubdur. Məhəmmədim 44 günlük vətən müharibəsində qəhrəmancasına şəhid olubdur. Nurlanım döyüş vətən müharibəsindən sağ salamat qayıdıb gəlibdir. Nurlan vətən müharibəsindən iki qat qürurla qayıdıb. Ona görə ki, şəhid Məhəmmədin qardaşı qalib ordunun döyüşçüsüdür. Hazırda isə Bakı Dövlət Universitetində təhsil alır. Elə qardaşı Məhəmmədin də yolu universitetdən keçmişdi. Tarix və coğrafiya fakültəsinin məzunuydu. Qardaşımla döyüş zamanlarında qarşılaşmadıq və bunu da çox istərdim ki, biz döyüş zamanlarında qarşılaşaq. Mənim özüm Füzulidə döyüş zamanı komandirlərimiz vasitəsilə mənə məlumat verdilər ki, bəs qardaşın şəhid olub. Mən öz hərbi yoldaşlarımdan qardaşımın qisasını aldıq. O həmişə vətənə, ailəsinə, torpağına bağlılığı ilə seçilirdi və bu bağlılıq da nəticə itibarilə onu bu vətən müharibəsi, vətənin dar günündə onun Qarabağa səslədi, Qarabağa getdi və Məhəmməd kimi igid evlatlarımızın, şəhidlərimizin sayəsində bizim torpaqlarımız azad oldu. Məzunu olduğu Bakı Dövlət Universitetinin Qazax filialında şəhid Məhəmməd Məmmədovun döyüş yolu hamıya yaxşı məlumdur. Xatirəsi daim anılır, silsilə tədbirlər, idman yarışları keçirilir. Məhəmməd Məmmədovun xatirəsinə həsr olunmuş Güşə asılışı olubdur. Güşədə Məhəmməd Məmmədovun ömür və döyüş yolu fotoşəkillərlə öz əksini tapıbdır. Digər tərəfdən tələbələrin əl işlərindən ibarət sərgi təşkil olunubdur. 26 yaşında canını vətən yolunda fəda edən leytinant Məhəmməd Məmmədovun şücaəti yüksək qiymətləndirilib. Dövlət başçısının sərəncamları ilə vətən uğrunda Laçının və Suqovuşanın azad olunmasına görə medalları ilə təltif edilib. Al Məmməd Nəbiyev, Günel Xabir qızı, Az TV xəbər.